Salamun aleykum əziz dostlar. 34-cü dərsimizdəyik. Hər birinizə uğurlar diləyirəm. هل ساعدتني برفع هذا الصندوق الثقيل. Deyir ki dostlar, e, burada sa'ad tə, yəni sən kömək edirsən ni mənə. İndi baxacağıq görənəcəyik tərcümə. Deyir ki e, Bu ağır sandığın daşınmasında mənə kömək edə bilərsən? Sa'at ta, yəni sən kimə? Ni mənə? Sa'at ta ni? Mənə kömək edə bilərsən mi? Bu da sual ədadətidir. Bəli, burada da hərəkə budur. Sonra zəq, deməli zəq kutubaka ə əl, alə tavilətdir ki e, burda daq yəni qoy mənasında e, kitabı kitabı e, bu əslində kitablarıdır cəmdə kitablarını çünki kutubun e, cəm dəşləridir ki kitablarını stolun üzərinə daq qoy bu bu hərf də d-nin qarşığıdır da sonra min <coughs> fazlika alliq miqtafi fi, fi fil khizanati deyir ki dostlar min fadlik yani xahiş edirəm min fadlik xahiş edirəm e, paltomu asılgana xizaneti yani asılgana alliq yani as sonra <coughs> la tuzrijni الآن من فضلك انا مشغول جدا دير كي ا هايش ادرام من فضلك هايش ادرام ماني ناراحت اتما لا تزقني ماني ناراحت اتما ايندي ماني ايندي ناراحت اتما مان مشغ مان چوخ مشغولام جيددان ياني بالجداً يعني çox deməkdir. E, çox məşğulam. Sonra <coughs> min fazlika ersil hadihi risalata ila al-jami'ati li deyir ki, xahiş edirəm e, bu məktubu e, universitetə mənim üçün göndər. Ersil yəni göndər. Sonra iza kana indaka waqtun ittasil bi gadan. deyir ki dostlar mənası da burdadır. Baxaq. Deyir vaxtın e, deyir ki yəni sənin indaka waqtun yəni sənin vaxtının vaxtın olduğu zaman vaxtın olanda burda indaka waqtun yəni anında əndə şəklisi kimi tərcümə eləmək olar. Və xodduqda diktə bucur. Əgər kana ində kəvaktun ittəsil, sənin vaxtın olduğun zaman ittəsil, yəni əlaqə saxla bi mənimlə. Nə vaxt səhər. Səhər vaxtın olduqda mənə zəng et. Özüm hərf-hərf tərcümə edirəm ki, sizin üçün Hasan olsun. Sonra deməli اجمع هذه الفناجين والصحون من فضلك. Deməli dostlar. Burda dostlar icməp yəni yığ, cəm elə, yığ yığ mənası daha yaxşı. Deyir ki, e, xahiş edirəm, xahiş edirəm min fazlik. Xahiş edirəm fincanları və boş qabları suhunu suhuna yəni e, boş qabları mənasındadır. Onun təki isə sahnundur. Bura yazmışam sizin üçün. Baxın dostlar, sahnun yəni boş qab, amma suhunun olacaq boşqablar. Nə deyir? Deyir ki, bu fincanları və boşqabları xahiş edirəm yığ. Bəli. Bunlar da cəmdə eştdiyi üçün burada qadın cinsində həzihi olaraq işlənmişdir. Sonra helleka an ta'mala ma mə ma'rufan deyir ki, dostlar, ə, mənim üçün ə, deməli, mənim üçün bir yaxşılıq edə bilərsənmi? helleka an ta'mala Yaxşılıq edə bilərsən mənim üçün. Min fardlika ahsi əh, al karasi fi tilkal gurfah gurfati. Deyir ki dostlar xahiş edirəm, eee deməli bu otaqdakı bu otaqdakı stulları sayı ahsi yəni say. Karasi yəni stullar cəm də işlənir. Qarasi stullardır. Kursiyun isə onun təkidir. Baxaq görə o necədir. Bəli dostlar, kursiyun yazdım bura. Kursiyun bax bu sözün təkidir. Bu cəmdədir. Yəni stullar bu isə təkdədir, stul olaraq işlənir. Bu qədər dostlar, hər birinizə uğurlar diləyirəm.